Dostlar, e, deməli bura qədər mən sizə dil öyrənilməsində, ingilis dilində öyrənilməsində bütün vacib məqamları izah etmişəm. Yaddınıza gəlirsə, üç prinsipdən biz həmişə danışırıq ki, dili mükəmməlləşdirmək üçün bizə doğru metod, doğru dəstək və zaman e, psixologiya prinsipi lazımdır. Bu gün isə bu məsələyə bir qədər daha geniş aspektdən baxmaq istəyirəm və bəzi analogiyalar aparacağam ki, sizə daha da aydın olsun. Deməli dil öyrənməsində, dostlar, 2 vacib amildən birincisi, təbii ki, mənə görə metoddur, doğru metodun seçilməsidir. İkincisi isə psixoloji amildir. Yaxşı sual çıxır, niyə bu 2 amil önə çəkilməlidir? Gəlin bunun bir misal üzərindən izah edim sizə. Fərz edək ki, siz bir e, maşın yarışına çıxırsınız. Və burada sizə ilk öncə deyilir ki, baxın, biz sizə ən köhnə model maşın verəcəyik. Amma buna baxmayaraqsa yanacaqsa premium olacaq, yəni ən keyfiyyətli yanacaq olacaq. Və sizdən istənilən oldu ki, finish xəttinə birinci gəbçə tatsınız. Sual. Bu halda ən köhnə maşınla, lakin ən gözəl, yanaq, keyfiyyətli yanacaqla finish xəttinə birinci gəlib çatmaq olar mı? Təbii ki, cavabınız yox olacaq. Çünki baxmayaraq ki yanacaq. Nə qədər keyfiyyətli olsa da olsun, bizim, yəni modelimiz, köhnə modelimiz bir Ferrari ilə yarışacaq qədər deyil. Digər yöndən isə təsəvvür edin ki, sizə deyirlər ki, yaxşı, bu dəfə sənə ən son brend bir maşın verəcəyik, bir Ferrari verəcəyisən, hə? Lakin sənin yanacağın ən keyfiyyətsiz yanacaq olacaq. Sual. Bu dəfə görəsən mən finish xəttinə birinci gələ bilərəm? Hə, bizim maşınımız mükəmməldir, lakin yanacağa görə Ola bilər ki, 2-ci, 3-cü, 4-cü atağam yenə də, yəni yanacağı da gözəl. Brendi də gözəl bir maşın varsa, o bizdən öncə GPT-yə çatacaq. Ona görə də dostlar, finish xəttinə 1-ci çatmaq üçün bizə nə lazımdır? Ən son brand maşın və keyfiyyətli yanacaq. Nə üçün bu misal verdim? İngilis dilində yenə bir şey dostlar. Method və psixologiya. Burdakı metod nədir? Bizim Ferrariimizdir. Yəni maşın güclü olmalıdır, metod güclü olmalıdır. İkinci amil isə yanacaq isə psixologiyadır. Yəni deyək ki, siz mənim videolarıma baxdınız və başa düşdünüz ki, sən demə, ingilis dilini öyrənmək üçün illərlə qrammatika, boş-boş söz ezbərləməyə ehtiyac yoxumuş, bunu dinləmə üzərindən etmək lazım imiş. Bunu bildiniz, yəni Ferrari nehdelades. Lakin siz hər dəfə motivasiyadan düşürsüz. Siz tez-tez fikrinizi dəyişirsiniz. 2 gün işlədirsiz, 3 gün işləmirsiz. Bu halda uğuran ailə ola biləcək? Yox. Çünki yanacağımız zəifdir. Və hətta ki əksini fikirləşin. İnsanlar var bu günlərdə həqiqətən də. Məqsədləri o qədər güclüdür ki, 3 il, 5 il, 8 il fərqli-fərqli kurslara gedirlər, öyrənə bilmirlər. Yəni psixologiya yanacaq güc çox güclüdür, lakin metodun səhliliyindən, yəni Ferrari olmadığına görə gedib hədəfə çata bilmirlər. Ona görə dostlar, bax bu ikisini birləşdirməliyik metodumuz başa düşməli ki, dil öyrənməsi yalnız və yalnız və yalnız dinləmə ilə mümkündür. Bunu artıq detallara girmirəm. Yəni bu na qədər çəkdiyim 250-dən çox videoda izah etmişəm. Yəni nə qədər, necə. İkinci məsələ isə psixologiyadır. Burada ayrı-ayrı videolarda toxunmuşam ki, psixologiya dedikdə işte mən nəyə nəzər tuturam? Yəni səbrli şəkildə, davamlı şəkildə bezmədən demirəm dostlar çünki bezməmək mümkündür. Müəyyən anlar olacaq ki, siz bezəcəksiniz. Çünki bu məndə də baş verir. Amma həmişə qeyd etdiyim bir məsələ var ki, bizə lazım ola. Mən psixologiyada da motivasiyanı nəzərə tuturam. Mənim üçün şəxssə motivasiya, rəflərlə qeyd etdiyim kimi kökpü kimi bir şeydir. Bir gün olar, bir gün olmaz. Burada disiplini nəzərə tuturam, davamlılığı nəzərə tuturam ehtiyac yoxdur siz bir günləri 5 saat işləyib həftənin digər günlərində heç də əlavəsiniz və deyirsiniz ki mən bu həftə 5 saat işlədim. Hə. Yəni rəqəm olaraq doğrudur 5 saat işlədim, amma bunun faydalılığı misal aşağıdır. Siz gündə 1 saat işləyin, amma bunu 5 gün hər gün edin. Bunun verdiyi fayda çox əhəmiyyətlidir. Çünki dəfələrlə dediyimiz bir digər məqam dil digər fənlərin öyrənilməsinə oxşamaz. Bu riyaziyyat, fizika deyil, düstur öyrəndi mənimlə qaldı. Dil praktika tələb eləyir. Çoxlu çoxlu məqsəd yönlü praktika tələb eləyir. Ona görə də bax bu yanacaq ki var, bu psixoloji məqam, bunu gücləndirmək üçün çox işləmək yox, davamlı işləmə ehtiyacımız var. Hər birinizə sağ ol olsun. Sağ olun.